Məşhur yazıcı Salman Rüşdi New York'ta bıçaqlanıb. İslam dünyasının tənqid və təhdidlərinə səbəb olan Şeytan Ayələri kitabının müəllifi və Booker mükafatı laureatı Salman Rüşdi New York ştatında hücuma məruz qalıb. Salman Rüşdi'nin qətlinə görə mükafat İran tərəfindən hələ 1989-cu ildə elan edilmişdi. 2016-cı ildə bu mükafatın məbləği 4 milyon dollara çatdırılmışdı. Salman Rüşdi'ye 10-15 bıçaq zərbəsi vurulub. Bıçaq zərbələrindən biri boyun nahiyəsindən olub. Yazıcı helikopterlə xəstəxanaya yerləşdirilib. Xəstəxananın əməliyyat blokunda yerləşdirilən Salman Rüşdi'nin vəziyyəti məlum deyil. Hadisənin şahidlərinin dediklərinə görə naməlum şəxs Rüşdi səhnəyə qalxarkən ona bıçaqla hücum edib və onu vurmağa başlayıb. Hadisəni törədən şəxs həbs edilib. Mühazirəyə gələn qonaqlar hücumdan dərhal sonra təxliyə ediliblər. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları və həkimlər gəliblər. Hadisənin şahidi hücum edənin qara paltar geyindiyini deyib. Zalda olanlardan digəri hücumun baş verdiyi an haqqında danışıb. O bir nəfərin səhnəyə qaçaraq yazıcıya hücum etdiyini gördüyünü deyib. İnsanlar dərhal Rüşdiyə kömək etməyə tələsiblər və hücum edən şəxsi tez yerə yıxıblar. New York qubernatoru Kate O'Cul əyalət polisinə hadisənin araşdırılmasına köməkliyi göstərməyi tapşırıb.